إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا. من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله. أما بعد، الواجز كتابını oxumağı davam etdirir. Əl-Məshu aləl-Xuffeyn bölümündə qalmışıq. Xofların üzərinə məs etmək. Yəni, xoflar ayaq üçün dəridən hazırlanmış geyimə deyilir. Qal əl-İmamun Nəvavi rəhiməhullah fi şərhi Muslim. Əcma'a mən yu'təddu bihi fil icma'i alə cəvazil məsfi aləl-Xuffeyni fil səfəri vəl-hadari səvəən kənə li hacətin av li qeyrihə. İmam Nəvav rəhiməhullah Müslümin səhi əsərində belə deyir. İcmada sözü keçən alimlər səfərdə və ya qeyri-səfərdə xofların üzərinə məs çəkməyin icazəli olmasını yekdil olaraq qəbul etmişlər. Burada ehtiyaclı və ya ehtiyacsız arasında fərq yoxdur. Hətta yəcuzu lilmaratil mülazimati beytəhə və zəminilləzi lə yemşi. وإنما أنكرته الشيعة والخوارج ولا يعتد بخلافهم. Burada ehtiyaclı və ehtiyacsız arasında fərq yoxdur. Hətta evində oturan qadın, heç bir hərəkət etməyən insan da, yəni xəstəliyinə görə evində qalan insan da xofların üzərinə məs çəkə bilər. Bunu yalnız şiələr və xavariclər inkar etmişlər, amma onların müxalif olmasının məsələyə heç bir təsiri yoxdur. قال الحسن البصري رحمه الله حدثني 70 من أصحاب رسول الله صلى الله عليه وسلم أن رسول الله صلى الله عليه وسلم كان يمسح على الخفين. Həsən Əl-Basr rahiməhullah deyir ki, Peyğəmbərin sallallahu aleyhi və səlləmin 70 nəfər səhabəsi onun xof üzərinə məs çəkdiyi haqqında mənə xəbər veriblər. وأحسن ما يحتج به لجواز المسح ما رواه مسلم عن الأعمش عن إبراهيم عن همام قال بال جرير ثم توضأ ومسح على خفيه فقيل تفعل هذا؟ فقال نعم رأيت رسول الله صلى الله عليه وسلم بال ثم توضأ ومسح على خفيه. Xofların üzərinə məs çəkməyin icazəli olmasına dəlalət edən ən yaxşı dəlil Müslimin Əməşdən, o da İbrahimdən, o da Həmmamdan onun belə dediyini rəvayət edir. Cərir adlı səhabə yüngül su başına çıxır, dəstəmaz alır və xofların üzərinə məs etdikdə ona dedilər ki, sən belə edirsən, Cərir belə dedi. Bəli, mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin yüngül su başı etdikdən sonra dəstəmaz alıb xoflarının üzərinə məs etdiyini görmüşəm. Qaləl əməş, qalə İbrahim, kənə yu'cibuhum hədəl hədif, liənnə İslamə cərir, kənə bə'də nuzulil məidə. Əməş deyir ki, İbrahim deyərdi ki, bu hədis onların çox xoşuna gələrdi. Çünki Cərir Əl-Maidə surəsi nazil olandan sonra İslamı qəbul etmişdir. Qalən Nəvaviyyü rəhiməhullah mə'nəhu ənnəllahə tealə qalə fi suratil məidə fəqsilu vücuhəkum və əydiyəkum iləl mərafiqi və msəhu bi rüusikum və ərcüləkum iləl kəbəyni. İmam Nəvavi deyir ki, bunun mənası o deməkdir ki, Uca Allah Əl-Maidə surəsində buyurur ki, üzünüzü və dirsəklərlə birlikdə əllərinizi yuyun. Yaş əlinizlə başınızı məs edin, ayaqlarınızı isə hər iki topuğa qədər yuyun. فَلَوْ كَانَ إِسْلَامُ جَرِيرٍ مُتَقَدِّمًا عَلَى نُزُولِ الْمَائِدَةِ لَاحْتَمَلَ كَوْنُ حَدِيثِهِ فِي مَسْحِ الْخُفِّ مَنْسُوخًا بِآيَةِ الْمَائِدَةِ. Əgər Cərir Əl-Maidə surəsi nazil olmamış, İslamı qəbul etsəydi, o zaman onun
Xofların üzərinə məs çəkmək haqqında qeyd etdiyi rəvayətin Əl-Maidə surəsinin bu ayəsi ilə nəsx olunduğu ehtimal edilərdi. Fələmmə kənə İslamuhu mütəəxxirən əlimnə ənnə hədithəhu yu'məlu bihi və huvə mübəyyinun ənnəl muradə bil əyəti ğayru sahibil xuffi fətəkunu əs-sünnə müxassısatan lil əyəti və allahu ələm. Amma biz onun Əl-Maidə surəsi nazil olandan sonra İslam'a gəldiyini bildikdə qeyd etdiyi hədisə əməl olunduğuna yəqin olduq. Onun rəvayəti göstərir ki, ayədə ayaqların yuyulması əmri ayağında xolf olmayanlara aiddir. Beləliklə, sünnə ayənin mənasını xüsusiləşdirmişdir. Allah daha yaxşı bilir. Sonra gəlir şurutuhu, yəni xofların üzərinə məs etməyin şərtləri. Və biz şərtin də mənasını götürmüşdük. Rükunla şərt arasında olan fərqi də götürmüşdür ki, şərt çöldə olur, şərtlər və rükunlar isə əməlin içərisində olur. Yuştaradu li cavazil məshi ən yəlbəsəl xuffeyni alə vuduin. Xuffların üzərinə məs etmək üçün onları dəstəmazlı halda geyinmək lazımdır. Muğirə ibn-i Şübə deyir ki, Ənil Muğirə ibn-i Şübə radiyallahu anhu qal, Kuntu ma'an nəbiyyə sallallahu aleyhi və səlləmə zətə yəvmin fi məsirin fə afrağtu aleyhi minəl idəvəti fə qəsələ vəcəhəhu və zirəəyhi və məsəhə bi rəsihi thümmə əhvəytu li ənzə xuffeyhi fə qalə dəğhümə fə inni ədxaltuhumə tahirateyni fə məsəhə aleyhimə. Muğirə ibn-i Şübə radiyallahu anhu deyir ki, bir gecə Peyğəmbərlə sallallahu aleyhi və səlləmlə yol yoldaşı idim. Dəstəmaz alması üçün qabdan su tökdüm və o üzünü və qollarını dirsəklərə qədər yudu, yəni dirsəklərlə birlikdə yudu, sonra başına məs etdi. Mən əyilib onun xoflarını çıxarmaq istədikdə o qoy qalsın, mən onları dəstəmazlı geyinmişəm deyib xoflarının üzərinə məs etdi. Və sonra gəlir müddətül məshi, məshin müddəti. An Əli ibn Əbi Talib radiyallahu anhu qalə, Cəalə Rasulullahi sallallahu aleyhi və səlləmə, Thələthətə əyyəmin və ləyəlihinnə lilmüsəfir və yəvmən və leylətən lilmüqimi. Əli ibn Əbi Talib radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm xofun üzərinə məs etməyin müddətini müsafir üçün 3 gün 3 gecə, yəni 3 sutqa, qeyri-müsafir üçün isə 1 gün 1 gecə, yəni 1 sutqa təyin etmişdir. Sonra müəllif Hafizəullah buyurur ki, məhəllül məshi və sifətuhu, məs edilən yerin və məshin vəsfi. المحل المشروع مسحه ظهر الخف لقول علي بن أبي طالب رضي الله عنه لو كان الدين بالرأي لكان أسفل الخف أولى بالمسح من أعلى لقد رأيت رسول الله صلى الله عليه وسلم يمسح على ظاهر خفيه والواجب في المسح ما يطلق عليه اسم المسح. Məs ediləsi yer xofun üst hissəsidir. Belə ki, Ali ibn Əbi Talib radiyallahu anhu demişdir, əgər din ağıl ilə olsaydı, o zaman xofun üstünə yox, altına məs etmək daha uyğun olardı. Amma mən Peyğəmbəri sallallahu aleyhi və səlləmi xofun üzərinə məs edən görmüşəm. Məs etmək, məs adına uyğun tərzdə olunmalıdır. Sonra müəllif buyurur ki, Əl-məshu aləl-cəvrabeyni və nə'leyni. Corabların və ayaqqabıların üzərinə məs etmək.
وكما يجوز المسح على الخفين فإنه يجوز على الجوربين والنعلين لحديث المغيرة ابن شعبة أن النبي صلى الله عليه وسلم توضأ ومسح على الجوربين والنعلين. خوفun üzerine meshetmeye icaze verildiği kimi çorap ve ayakkabının üzerinde meshetmeye icaze verilir. Mughira ibn Şuube radıyallahu anhu der ki Peygamber sallallahu aleyhi ve sellem dəstəmaz alıp çorapların və ayaqqabının üzərinə məhs etdi. Van Ubeyd ibn Cüreyc qala qila ibn Umar ra'aynaka taf'alu şey'en lem nara ahadan yef'alhu gayrak qala ve ma hu qalu ra'aynaka talbasu hadhihi an-ni'al as-sibtiyya qala inni ra'aytu rasulallahi sallallahu aleyhi ve sellem yalbasuha ve yetawaddau fiha ve yamsahu aleyha. Ubeyd ibn Cüreyc deyir ki, İbn Ömərə belə bir sual verirlər. Biz görürük ki, sən heç kəsin etmədiyi bir şey edirsən. İbn Ömər dedi, o nədir elə? Onlar dedilər, sən tüksüz dəridən hazırlanmış ayaqqabı geyinirsən. İbn Ömər dedi, mən Peyğəmbərin sallallahu aleyhi və səlləmin bu ayaqqabıları geyindiyini, onlarda dəstəmaz aldığını və üzərinə məhs etdiyini görmüşəm. Sonra gəlir mə yubtilul məsh. Məshim batil edən amillər. Yubtilul məshu bi ahadi hadihi thalasə. Məs bu üç şeyin biri ilə batil olur. Bunlardan birincisi inqida'ul muddəti. Vaxtın bitməsi. لأن المسح مؤقت كما علمت فلا يجوز الزيادة على المدة المقررة. Əvvəldə qeyd edilmiş kimi məhsin vaxtı məhduddur. İcazə verilən vaxtdan sonra məhs etmək olmaz. İkinci, əl-cənabə, cənabətli olmaq. Li hadis Saffan kana Rasulullah sallallahu aleyhi ve sellem ya'muruna iza kunna safran alla nanzi'a khifafana thalathata ayyamin wa layalihin illa min janaba lakin min gha'itin wa bawlin wa nawmin. Və bunun da dəlili Saffan İbni Əssəl radiyallahu anhunun gətirdiyi rəvayətdir. Deyir ki, biz səfərdə olarkən Peyğəmbər sallallahu aleyhi və səlləm bizə cənabət halı istisna olmaqla yüngül və ya ağır su başına getdiyimizə yaxud yuxuya daldığımıza görə 3 gün xoflarımızı çıxarmamağı əmr edərdi. Yəni, yalnız cənabətdə çıxarmağı əmr edərdi ayaq yoluna getdiyimiz zaman. Su başına çıxdığımız zaman və yatdığımız zaman çıxarmamağımızı buyurardı. Yəni, əmr olunan cənabətdə isə insan cünub olduysa artıq xoflarını çıxartmalıdır. Üçüncü isə nəz'ül məmsuhi aleyhi minəl ricləyni. Məhs edilmiş xofların çıxarılması həmçinin məhsi pozur. لأنه إذا نزعهما ثم لبسهما لم يكن أدخل رجليه طاهرتين. Çünki məhs edilmiş xofları ayağından çıxarıb yenidən geyinərsə, bu halda xofları dəstəmazlı halda geyinmiş olmur. Fəidə, faydalı bir məlumat. İnqida'ul müddəti və nəz'il məmsuhi aleyhi yubtilanil məshə vəhdəhu. Vaxtın bitməsi və ya məhs edilmiş xofun çıxarılması yalnız məhs etməyi batil edir. Yalnız məhsi batil edir. Fələ yəcuzul məshu həttə yətəvəddaa və yəqsilə ricləyhi thummə yəlbəs. Yenidən xofun üzərinə məhs etmək üçün dəstəmaz almalı, ayaqlarını yumalı, sonra xofları geyinməlidir. Ləkinnəu idə kənə mutavaddiən, xinə nəz'il məmsuhi aleyhi, av inqida'il müddəti, fə innəhu bəqin alə vuduihi, yusalli bihi mə şəə həttə yuhdif. Əgər kimsə xofu ayağından çıxararkən, yaxud məhsin müddəti bitərkən dəstəmazlıdırsa, onun dəstəmazı doğru sayılır. Dəstəmazı pozulana qədər onunla istədiyi qədər namaz qıla bilər. Fəidə, yenə faydalı bir məlumat. Mən ləbisə cəvrəbəynə alə tahara, thummə məsəhə aleyhimə və nəzəəl ə'lə bə'dəl məshi, cəzə ləhu itməmul müddəti bil məshi aləl əsfəli.
Kim dəstəmazlı ayağına iki ədəd corab geyinib, onlara məs etdikdən sonra üstdəki corabı çıxararsa, qalan müddət ərzində altdakı corabın üzərinə məs edə bilər. لِأَنَّهُ يَصْدُقُ عَلَيْهِ أَنَّهُ أَدْخَلَ رِجْلَيْهِ طَاهِرَتَيْنِ Çünki o, hər iki corabı dəstəmazlı geyinmiş sayılır. أَمَّا اِذَا لَبِسَ جَوْرَبًا وَاحِدًا وَمَسَحَ عَلَيْهِ ثُمَّ لَبِسَ عَلَيْهِ غَيْرَهُ لَمْ يُمْسَحْ عَلَيْهِ لِأَنَّهُ لَمْ يَصْدُقْ عَلَيْهِ أَنَّهُ أَدْخَلَهُمَا طَاهِرَتَيْنِ Əgər dəstəmazlı ayağa bir ədəd corab geyinib, ona məs etdikdən sonra üzərinə başqa bir corab geyinərsə, üstdəki coraba məs edə bilməz. Çünki bu halda hər iki corabı dəstəmazlı geyinmiş sayılmır. Çünki ikinci corabı artıq məs olunan corabın üstündən geyindiyi üçün. Və bundan sonra müəllif Rahim Hafizəullah buyurur, həmçinin Rahimahullah da demək olar, deyir insana, Əl-Qusul, qusul bölümü, mucibətuhu, quslu vacib edən hallar. Birinci, xurucul məniyi fil yaqazati əv fil nəvmi. Yuxuda və ya oyaq halda məninin, spermanın ifraz olunması. Liqavlihi sallallahu aleyhi və səlləmə innəməl məu minəl mə. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin sözünə görə məni ifraz olduqda qusul alınmalıdır. وعن أم سلمة أن أم سليم قالت يا رسول الله إن الله لا يستحي من الحق فهل على المرأة غسل إذا احتلمت قال نعم إذا رأت الماء أم سلمة رضي الله عنها أم سليم رضي الله عنها peygamber sallallahu aleyhi ve sellem böyle dediğini rivayet eder. Ey Allah'ın elçisi, Allah hakkı axtarana utanmağı emretmir. Qadın poliusiya halında qusul almalıdır. Yəni, gecə yuxuda ihtiləm olarsa, yəni yuxuda ikən məni gəldiyini görərsə, yuxuda şəhvət hissi keçirərək məni ifraz etməyə deyilir ihtiləm. Peyğəmbər dedi, bəli, əgər mənini, spermanın əsər əlamətini görübsə, qusul etməlidir. Və tuştaratu əşşəhvatu fil yaqavati dunən nəvmi. Ayıq olan müddətdə isə məninin, spermanın şəhvətlə çıxması şərtdir. Liqavli sallallahu aleyhi və səlləm, إذا حذفت الماء فاغتسل من الجنابة فإذا لم تكن حاذفا فلا تغتسل. Bu da Peyğəmbər sallallahu aleyhi ve sellemin sözünə görə mənini təzyiqlə ifraz etmisənsə qusul et. Əks halda qusul etmə. قال الشوكاني الحذف هو الرمي وهو لا يكون بهذه الصفة إلا لشهوة. Şovkani deyir ki, hədisdə keçən əl-həzf sözünün mənası təzyiq deməkdir. Məninin təzyiqlə çıxması isə yalnız şəhvətlə mümkündür. Və lihədə qaləl-musannifu və fihi tənbihun alə ənnəmə yaxrucu li qeyri şəhvətin immə li maradin əv əbridətin lə yucibul qusul. Ona görə kitabın müəllifi, yəni Şövkən Rəhimullah, demişdir ki, hədisdə işarə olunur ki, şəhvətsiz, yəni xəstəlik, soyuq dəymə kimi səbəblərdən çıxan məniyə görə qusul almaq vacib deyil. وَمَنْ اِحْتَلَمَا وَلَمْ يَجِدِ الْمَاءَ فَلَا غُسْلَ عَلَيْهِ Kim poliusiya olub, yəni ihtiləm olarsa, oyandıqda məninin əsər əlamətini görməyibsə, ona qusul vacib deyil. Və mən vəcədəl məə və ləm yəzkur ihtiləmən fəaləyhil quslu. Əgər oyanandan sonra məninin əsər əlamətini görərsə, amma poliusiya olduğu, yəni ihtiləm olduğu yadına gəlməsə, o zaman qusul alması vacibdir.
Buna dəlil olaraq, an Aişətə qalət su ilə Rasulullah sallallahu aleyhi və səlləmə anir raculi yecidul belələ və la yəzkuru ihtiləmən fəqalə yəqtəsilu və anir raculi yara ənəu qad ihtələmə və la yecidul belələ fəqalə la guslə aleyhi. Yəni bunun dəlili Aişə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə belə bir sual verilir. Əgər bir nəfər yuxudan oyandıqdan sonra paltarında nəmlik hiss edir, amma ihtiləm olduğu yadına gəlmirsə, nə etməlidir? Yəni, yuxuda ihtiləm olduğu yadına gəlmir, amma paltarında nəmlik hiss edir. Peyğəmbər s.ə.v. deyir ki, qusul etməlidir. Sualın davamında deyilir, əgər bir nəfər yuxuda ihtiləm olduğunu xatırlayır, amma oyandıqdan sonra paltarında nəmlik hiss etmirsə, nə etməlidir? Peyğəmbər sallallahu aleyhi və səlləm deyir ki, ona qusul almaq lazım deyil. İkinci qusulu vacib edən amillərdən, əl-cimə'u və illəm yunzil. Məni ifraz olmayan cinsi yaxınlıq. Yaxınlıq qusulu vacib edir. Məni ifraz olmasa belə. Bunun dəlili, An Əbi Hurayrə radiyallahu anhu, anin nəbiyyə sallallahu aleyhi və səlləmə qal, İzə cələsə beynə şüabihəl arba' thümmə cəhədəhə fəqəd vəcəbəl quslu və illəm yunzil. Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Əbu Hurayrə radiyallahu anhu gələn rivayətdə, əgər qadının dörd əzası qarşısında oturub yaxınlığa cəhd edərsə, məni ifraz olunmasa da artıq qusul vacib olur. Üçüncü amil İslamul kafir. Kafirin İslam'a girməsidir. İslamı qəbul edən kafir Qeys ibn Asim radiyallahu anh deyir ki, Ənnəhu əsləmə fə əmərəhu nəbiyyü sallallahu aleyhi və səlləmə ən yəqtəsilə biməin və sidrin. O İslamı qəbul etdikdə Peyğəmbər sallallahu aleyhi və səlləm onun su və sidirlə qusul almasını əmr etdi. Dördüncü isə inqita'ul heyzi və nifasi. Heyz və nifasın bitməsidir. Yəni, heyz aybaşıdır, nifas isə doğuşdan sonra qanaxmanın bitməsidir. Aişə radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Fatimə bint Əbu Hübeyşə belə demişdir. Lihadith Aişətə ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə qal li Fatimə binti Əbi Hübeyş idə əqbələtil heydatu fədə'i salətə və idə ədbərat fəqtəsili və salli və nifəs kəl heydi bil icmə. Yəni, heyz başladıqda namazı tərk et. Qurtardıqdan sonra qusul al və namazını qıl. Alimlərin icmasına, yəni yekdir rəyinə əsasən nifas heyz ilə eyni hökmdədir. Yəni, nifasın hökmü heyzin hökmü kimidir. Beşinci isə yevmul cuma, cümə günüdür. An Əbi Səid Əl-Xudri ənə Rasulallah sallallahu aleyhi və səlləmə qal, Quslul cumuati vacibun alə kulli muhtəlim. Əbu Səid Əl-Xudri radiyallahu anhudan gələn rəvayətdə Allah Rasulü sallallahu aleyhi və səlləm belə buyurmuşdur, cümə quslu hər bir həddi buluğa çatan insana vacibdir. Arkanuhu, quslun rükunları. Birinci, ənniyə niyyətdir. Lihadith, innəməl əməl bin niyyət. Dəlili isə bu hədistir. Həqiqətən əməllər niyyətlərə görədir. İkinci isə təmimul bədəni bilmə, bədəni su ilə əhatə etmək. Yəni, bədənin hər hissəsinə su vurmaq. Sonra buyurur ki, sıfətuhu əl-müstəhəbbə, quslun müstəhəb qaydası. An Aişətə radiyallahu anhə qalət kənə Rasulullah sallallahu aleyhi və səlləmə İzə əqtəsələ minəl cənəbəti yəbdəu fəyəqsilu yədəyhi thümmə yufriqu biyəminihi alə şimalihi fəyəqsilu farcəhu thümmə yətəvaddəu vuduəhu lissalə. Aişə radiyallahu anhə deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm cənabət quslu edərkən birinci əllərini yuyar, sonra sağ əli ilə sol əlinə su tökərək övrət yerini yuyar, sonra namaz üçün etdiyi dəstəmazı edərdi. Thumma yaxudul məə fəyudxilu əsabiəhu fi usuli şəri, hətta idə rəə ənəhu qad istəbrəə,
حفن على رأسه ثلاث حفنات ثم أفاض على سائر جسده ثم غسل رجليه. Sonra namaz üçün etdiyi dəstəmazı edər, sonra su götürüb barmaqları ilə suyu saçların dibinə çatdırar. Saçlarının dibi islandıqdan sonra başına 3 dəfə, sonra bədəninin qalan hissələrinə su tökər, axırda isə ayaqlarını yuyardı. Fəidə, faydalı bir məlumat. Lə yecibu aləl mərəti naqdu şə'rihə fil ğusli minəl cənəbəti və yəlzəmuhə ذلك في الغسل من الحيض. Cənabət quslu edərkən qadının saçlarını açması vacib deyildir. Amma heyzdən təmizlənəndə isə saçını açması vacibdir. An Ümmü Seləmə rəziyallahu anha qalat qultu ya Rasulullah inni imra'atun ashuddu dafra ra'si afa anquduhu li ghusli al-janabati qala la inma yakfiki an tahthi ala ra'siki thalatha hathayatin thumma tufidin alayki al-ma'a fatatuhurin. Ümmü Seləmə rəziyallahu anha Peyğəmbərə sallallahu aleyhi və səlləmə belə dediyi rəvayət edir. Ey Allahın elçisi, mən saçlarımı hörürəm. Cənabət quslu edəndə hörüklərimi açımmı? Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, xeyr. Başına 3 dəfə, sonra bədəninin qalan hissəsinə su töküb, təmizlənməyin kifayətdir. Sonra yenə Aişə radiyallahu anhədən hədis gəlir. عن عائشة رضي الله عنها أن أسماء سألت النبي صلى الله عليه وسلم عن غسل المحيض. عائشة رضي الله عنها deyir ki أسماء peygamberden sallallahu aleyhi ve sellem'den heyz quslu hakkında soruştu ve cevap böyle oldu. فَقَالَ تَأْخُذُ إِحْدَاكُنَّ مَاءَهَا وَسِدْرَتَهَا فَتَطَهَّرُوا فَتُحْسِنُوا الطُّهُورَ. Heyzdən təmizlənmək istəyən qadın su və sidir götürüb yaxşıca təmizlənir. Thumə tasubbu alə rəsihə fətədlukuhu dəlkən şədidə. Sonra başına su töküb saçlarının dibinə çatana qədər bərk ovxalayır. Həttə təbluğə şüunə rəsihə thumə tasubbu aləyhəl məəə. Sonra bədəninin qalan hissəsinə su töküb təmizlənir. Thumma ta'khudhu firsatan mumassakatan fatatahharu biha. Daha sonra ətirli bir əski, pambıq ilə təmizlənir. Faqalat asma'u kayfa tatahharu biha? Faqala subhanallah. تطهرين بها فقالت عائشة كأنها تخفي ذلك تتبعين بها أثر الدم. أسماء dedi ki eski ile pambıkla yani etirli pambıkla nece temizlenir? Peygamber sallallahu aleyhi ve sellem teaccübledi subhanallah temizlensin de. Aişə radiyallahu anh deyir, mən Əsmanın bilməməzliyini gördükdə dedim ki, əski ilə qan deyən yerləri təmizləyir. Sonra cənabət quslu haqqında Peyğəmbərdən sallallahu aleyhi və səlləmdən soruşdu və cavab belə oldu. Və səalətü an غسل الجنابة فقال تأخذ ماء فتطهر فتحسن الطهور أو تبلغ الطهور ثم تصب على رأسها فتدلكه حتى تبلغ شؤون رأسها. Su Peygamber sallallahu aleyhi ve sellem böyle deyir, su götürüp yaxşı temizlenir, sonra başına su döküp saçların dibine çatana kadar ovxalayır, sonra bedeninin kalan hissesine su tökür. فهذا الحديث صريح في التفريق بين غسل المرأة من المحيض
وغسلها من الجنابة حيث أكد على الحائض أن تبالغ في التدليك الشديد والتطهير ما لم يؤكد مثله في غسلها من الجنابة. Bu hədis qadının heyzdən təmizlənməsi üçün qusl alması ilə cənabətdən qusl alması arasında açıq-aşkar fərq olduğunu göstərir. Belə ki, heyzdən təmizlənən qadına başını bərk ovxalamaq və həddindən artıq təmizlənmək əmr olunmuşdur. Amma cənabət quslunda isə belə təmizlənmə əmir olunmamışdır. Kəmə ənnə hədisə Ümmə Sələmətə dəlilun alə ədəmi vücubin naqdi fi qusliha minəl cənabə. Həmçinin Ümmü Sələmənin hədisi cənabət quslu alan qadının hörüklərini açmasının vacib olmadığını göstərir. Vəl aslu naqdu şəri لتيقن وصول الماء إلى ما تحته إلا أنه عفي عنه في غسل الجنابة لتكرره ووقوع المشقة الشديدة في نقضه بخلاف غسل الحيض فإنه في الشهر مرة. Əslində qadın saçının dibinə su çatdırmaq üçün saç hörüklərini açmalıdır. Əslində, qadın hörüklə açmalı. Lakin, cənabət quslu tez-tez təkrarlandığından və hər dəfə hörükləri açmağın məşəqqətli olmasından dolayı hörükləri açmadan cənabət quslu etmək rüsxət edilmişdir. Heyz quslu isə ayda bir dəfə olduğundan bu rüxsət ona aid edilməmişdir. Fəidə, faydalı məlumat. يجوز للزوجين أن يغتسلا معا في مكان واحد ينظر كل منهما إلى عورة صاحبه. Ərlə arvad birlikdə eyni yerdə çimə və bir-birlərinin övrətini görə bilərlər. Ayşə radiyallahu anh deyir ki, كنت أغتسل أنا ورسول الله صلى الله عليه وسلم من إناء واحد ونحن جنوبان. Mən və Peyğəmbər sallallahu aleyhi və səlləm cənabətli olduğumuz halda bir qabdan qusul alırdıq. Yəni, suyu bir qabdan götürürdük. Əl-əqsəl-müstəhəbbə Və sonra müəllif buyurur ki, müstəhəb olan qusullar, yəni hansı hallarda qusul almaq bəyənilir. Onlardan birincisi, əl-iqtisəlu ində kulli cimə'in Hər cinsi yaxınlıqdan sonra. Li hadith Əbi Rafi ənnə nəbiyyə sallallahu aleyhi və səlləmə tafə dətə leylətin alə nisaihi yəqtəsilu ində hədihi və ində hədihi. Qalə fə qultu ya Rasulallah, ələ təcəluhu vahidən qalə həzə əzkə və atyəv əthər. Əbu Rafi deyir ki, bir gecə Peyğəmbər sallallahu aleyhi və səlləm bütün zövcələrinin yanına daxil oldu və hər birinin yanında da qusul aldı. Mən Peyğəmbər sallallahu aleyhi və səlləmə dedim, ey Allahın elçisi, məgər bir dəfə qusul alsan olmazmı? O dedi, bu daha yaxşı, daha xoş və daha təmizdir. İkinci müstəhəb olan yerlərdən, Əl-iqtisəl-müstəhədə likulli salə. İstihazə olanda hər namaz üçün, yaxud zöhr və əsr namazları üçün bir, məğrib və işi namazları üçün bir, sübh namazı üçün isə bir qusul almaq. İstihazə heyz aybaşı və nifas doğuş qanından əlavə qeyri-adəti günlərdə gələn qan istihazə qanı adlanır. Bunun da dəlili li hadis Aişə radiyallahu anha qalat inna umma habibata istuhidat fi ahri rasulillahi sallallahu alayhi ve sellem fa amaraha bil ghusl li kulli salatin. Aişə radiyallahu anha deyir ki, peyğəmbərin sallallahu alayhi ve sellem vaxtında Ummu Habibə istihazə olmuşdu və peyğəmbər sallallahu alayhi ve sellem ona hər namaz üçün qusul almasını əmr etmişdir. Və digər rəvayətdə isə gəlir ki, Ustuhidat imraatun alə əhdi Rasulillahi sallallahu aleyhi və səlləm fə umirat ən tuəccilə l-əsrə və tuəxxirə l-zuhrə və təqtəsilə ləhumə qusulən vahidən və tuəxxirə l-məqribə və tuəccilə l-işəə
Və təğtəsilə ləhumə ğuslən və təğtəsilə li salati subhi ğuslə. Ayşənin radiyallahu anhənin digər rəvayətində isə deyilir ki, Peyğəmbərin sallallahu aleyhi və səlləm vaxtında bir nəfər qadın istihaza olmuşdu, ona zöhür namazını gecikdirdi və əsr namazını vaxtından əvvələ çəkib bir qusul ilə ikisini qılmaq, yəni cəm edərək. Zöhür vaxtında, zöhür və əsr namazını qılmaq bir qusul ilə məğrib namazını gecikdirir və işə namazını vaxtından əvvələ çəkib bir qusul ilə ikisini qılmaq, yəni cəm edərək, həmçinin sübh namazında bir qusul ilə qılmaq əmr olunmuşdur. Üçüncü isə əl-iqtisəlu bə'dəl-iğmə. Huşunu itirdikdən sonra özünə gələndə qusul almaq da müstəhəbdir. Ayşə radiyallahu anhə gələn rəvayətdə deyir ki, Fəqulə Rasulullah sallallahu aleyhi və sələ fəqalə əsallən nəs fəqulnə lə hum yəntadirunəkə ya Rasulullah fəqalə dəu liməən fil mixdab qalət fəfəalnə fəqtəsələ thumma zəhəbə liyənuə fəuqmiyə aleyh thumma əfəqə fəqalə əsallən nəs fəqulnə lə hum yəntadirunəkə ya Rasulullah fəqalə dəu liməən fil mixdab qalət ففعلنا فاغتسل ثم ذهب لينوء فأغمي عليه ثم أفاق فقال أصلى الناس فقلنا لا هم ينتظرونك يا رسول الله. Buna dəlil olaraq Ayşə radiyallahu anhə deyir ki, Peyğəmbərin sallallahu aleyhi və səlləm xəstəliyi ağırlaşdıqda o dedi, cəmaat namaz qıldı mı? Biz dedik, xeyr, ey Allahın elçisi, onlar səni gözləyirlər. O dedi, mənim üçün bir qabda su hazırlayın. Ayşə deyir, biz onun dediyini etdik və o həmin su ilə çimdi, sonra getmək istədikdə huşunu itirdi. Yəni, qalxmaq istədikdə huşunu itirdi və yenidən ayılıb, dedi, cəmaat namaz qıldı mı? Biz dedik, xeyr, ey Allahın elçisi, onlar səni gözləyirlər. O dedi, mənim üçün bir qab su hazırlayın. Ayşə deyir, biz yenə onun dediyini etdik və o həmin su ilə çimdi, sonra getmək istədikdə huşunu itirdi və yenidən ayılıb, dedi, cəmaat namaz qıldı mı? Biz dedik, xeyr, ey Allahın elçisi, onlar səni gözləyirlər. Hədisin davamında Əbu Bəkirə xəbər göndərməsi və s. haqqında danışır. Fədəqərat irsələhu ilə Əbi Bəkir və təməm hədis. Yəni, uzun hədisdir. Bu hədisin dəlil olan hissəsi burasıdır. Dördüncü isə əl-iqtisəlu min dəfnil müşrik. Müşriki dəfn etdikdən sonra qusul almaq. Li hadis Ali ibn Abi Talib radiyallahu anhu, ennehu ətən-nəbiyyə sallallahu aleyhi və səlləm fəqalə innə Əbə Talib mət fəqalə izhəb fəvarih. İzhəb fəvarih. Fələmmə varəytuhu, rəcaətu iləyhi fəqalə li iqtəsil. Əli ibn Əbi Talib radiyallahu anhu, Peyğəmbərin sallallahu aleyhi və səlləm yanına gəlib deyir, Əbu Talib öldü. Peyğəmbər sallallahu aleyhi və səlləm deyir, get onu bastır. Yəni, get onu var sözün mənası, yəni üstünü ört. Yəni, dəfn etiyor, üstünü ört. Mən onu bastırıb gəldikdə Peyğəmbər sallallahu aleyhi və səlləm mənə qusul almağı əmr etdi. Beşinci isə Əl-iqtisəlül-iydəyni və yevmi ərafə. Və yevmi ərafə. Deməli, qurban, yəni iki bayram, qurban və oruc Ramazan bayramı və bir də Arafa günü üçün qusul almaq. Limə rəvahul Beyhəqi min tariqi Şafii an Zədən qala səələ rəculun Aliyyən radiyallahu anhu anil qusli qala iqtəsil kullə yəvmi in şiətə fəqal lə əl-qusul ləzi huvəl qusul qala yəvmul cümə və yəvmul Arafə və yəvmul nəhr və yəvmul fitr. Deməli, iki bayrama və Arafa gününə görə qusul almaq. Beyhəqi Şafiinin sənədi ilə Zazandan rəvayət edir ki, bir nəfər Əlidən radiyallahu anhundan qusul almaq barədə soruşur və Əli deyir, istəyirsən hər gün qusul et. Həmin adam deyir, xeyr, mən lazımlı qusul haqqında soruşuram. Əli radiyallahu anh deyir, onda cümə və Arafa günlərində, qurban və Ramazan bayramlarında qusul et. Altıncı isə əl-quslu min qaslil meyt. Altıncı meyti yuduqdan sonra. Bunun dəlili li qavli sallallahu aleyhi və sələm mən qəssələ meytən fəl yəqtəsil. Peyğəmbər sallallahu aleyhi və sələm demişdir, kim ölü yuyarsa özü də yuyulsun. Yeddinci isə əl-ğuslu lil-ihrami bil-umrəti əvl-həcci li-hədif Zeyd ibn-i Thabit ənəhu rəən nəbiyyə sallallahu aleyhi və səlləmə təcərrədə li-ihləlihi və qtəsələ. Həc və ya ümrə ihramına girəndə.
Zeyd ibn Sabit radiyallahu anh deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem ehrama girmək üçün əynindəki tikili paltarları çıxartdı və çimdi, yəni qusul aldı. 8-ci, əl-quslu lidxuli Məkkə. Məkkəyə daxil olmaq üçün qusul almaq. An ibn Umar radiyallahu anhu ennehu kana la yuqdimu Məkkə illa bətə bizi tuva hətə yusbih və yəqtəzil thumma yədxulu Məkkətə nəhara və yəzkuru anin nəbiyyə sallallahu aleyhi və səlləm ənnəhu fəaləhu. Belə ki, İbn-i Umar radiyallahu anhuma hər dəfə Məkkəyə gələndə Zu Tuva adlı yerdə səhərə qədər gecələyər, sonra qalxıb qusul alar, sonra gündüz vaxtı Məkkəyə daxil olardı. O, Peyğəmbərin sallallahu aleyhi və səlləmin də belə etdiyini deyirdi. İkinci gəlir, Ət-Taharatu Bis-Sa'id. Bundan sonra gəlir, torpaqla və yaxud yerin üzü ilə təyəmmüm etmək. Bununla kifayətlənir, bu yeni mövzu olduğu üçün kifayətlənir. Allah Teala eşidib yaxşısına tabi olanlardan etsin. Və sallallahu alə nəbiyyə Muhammed və alə əlihi və sahbihi və səlləm.